Salamlar, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, hörmətli İdman TV həvəskarları, xoş gördük hər birinizi. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, həmçinin kanalımızın birgə layihəsi olan Evdə Qal, İdmansız Qalma verilişinə start veririk və bugün də daha bir maraqlı qonağımız olacaq. Söhbət bizim peşəkar boksçumuz, bizim təcrübəli boksçumuz Teymur Məmmədovdan gelir. Peşəkar sözü əslində boksa bir qədər bir mənalı qarşılanmaya bilər. Çünki peşəkar boks tamam başqadır. Əsas karyerasını həvəskar boksda keçirən və Olimpiyadada, London Olimpiyadasında bürünc mükafat kazanan, bundan əvvəl Avropa çempionu olan və dəfələrlə müxtəlif yarışların qalibi olan Teymur Məmmədovdur. Teymur, xoş gördük, hər vaxtın xeyri olsun. Xoş gördüm, salam aleykum. Teymur, artık bəllidir ki, bir neçə müddətdir ki, ciddi karantin rejimindəyik və bu rejimdə evdə qalmağa çalışırıq. Bütün idman zalları dayanıb, bütün idman tədbirləri dayanıb, olimpiyada təxirə salındı və evdə qalırıq. Sənin bu evdə qal çağırışına əvvəlcə münasibətini öyrənək. Mənim münasibətim elədir ki, mən fikirləşirəm, mənim fikrimcə biz təşəkkür bildirməliyik ki, bizim cənab prezidentimiz belə tez bir qərara gəlib çıxıb ki, işte biz karantində qalmalı. Ona görə bizim elə çıxmasın, ölüm azdır, xəstə adam olan azdır. Yəni ona görə ki, həmsini vaxtı-vaxtında olur. Ona görə biz ona riayət eləməliyik və evdə qalmalıyıq. Kömək eləməli, dövlətə kömək eləməliyik. Bəli, Teymur, biz əvvəlki verişlərimizdə də səninlə söhbət edəndə bu məsələyə toxunmuşduq. Ancaq indi də tamaşaçılarımıza maraqlı olar ki, sən bir müddətdə artıq belə deyək, karyeranı, boksçu karyeranı yekunlaşdırmışsan və müəllimliyə, məşqçiliyə başlamışsan. Yəni bu iki idman həyatındakı oxşarlıq və ya fərqli cəhətlərlə qısaca danışaq, daha sonra dərhal məşqimizə başlayacağıq. Onun fərqi elədir ki, tam başqa bir şeydir bu, məşqçilik tam başqa bir şeydir, amma onu oxşadan bir dənə şey var, sən orada da həyəcan keçirdirsən, burada da həyəcan keçirdirsən. Məşqçidə də ta da artıq məncə fikrimcə həyəcan keçirdir adam. Öz tələbələrini vuruşanda onda ta da həyəcanlı olur adam. Belə. Bəli. Teymur, istənən halda inşallah müəyyən müddət dayanmağına baxmayaraq yenə də yəni bu yeni karyeranda sənə uğurlar arzulayırıq, məşqçilik karyeranda uğurlar arzulayırıq və bugün bizi nə gözləyir, hansı hərəkətlər gözləyir, artıq yavaş-yavaş başlaya bilərik. Biz başlamalıyıq ən birinci növbədə razminkadan. Bəli, isim hərəkətlərindən. Nə qədər razminka gözəl, nə qədər yaxşı keçsə razminka, o qədər də məşqin də yaxşı gedir. Ona görə birinci başlayırıq ayaqlarına. Sonra arxaya. Bəli, ön arxaya ayaqlarımızı isidir. Sonra böyürlərə. Sonra qaldırırıq yuxarı. Sonra arxaya. Sonra da işir ayaqları. Sonra 5 tane içine yukarı bir başlayalım bir yukarı. Aha, ayaklardan başladık, kollarından devam edirik. Sonra gelir bak böyle bir hareket üzülsen. Evet. Dur arkaya üzülsen. Sinirlerimizi açırıq. Sonra gidip böyle bir hareket. Sonra gelir bu hareket. Eksine. Boksun özelliğini teşkil eden hareketlerden biri. Sana yakın olan bu hareketler. Nece? Sənə yaxın bu hərəkətlər var. Bəli, ən sevdiyim elə hərəkətlərdəndir. Sonra gedirik burnuz. Sonra gedir buradan. Sonra gedir bak. Belə.
Belimizi de sildireyim. Bereketi. Böyle gelir çinler. Böyle ayakta hareketle bak bu cür çinleri de Toplama toplama, bunu çok olmalıdır. Eksine. Sonra kol var, polni. Eksine. Sonra bu belki. Aha, kolları. Böyle, bu da vacib elementlerden biridir. Kolları her iki tarafa. Sonra gelir bu. Bileyler ve baş. Sonra mülçek rast yaşka olmalıdır. Ermekten kabak bir kaşın adam dağıtılmalıdır. Böyle ayakları, bütün bedenin ümumiyyətlə, bak bu cür damarları işlək vəziyyətə gətiririk. Bəli. Açılmalıdır. Ayaklar rastlaşka. Aha. Ayaqları da işlətdik. Aha, belə bir razminka elədik. Aha, isim hərəkətini bəli, yerinə yetirdik, yekunlaşdırdık. Tamam, eləyəməmək kimi yoxsa? Bəli, bəli, davam növbəti hərəkəti göstərək. Sonra götürürük priqalkan. Aha, ipi götürdük hazırda. Başlayırıq hoppanma. Demir, burada başlayan üçün, yeni başlayan üçün bu hərəkət etməyə başlayan, nə qədər, vaxt nə qədər olmalıdır, limit varmı ümumiyyətlə? 3 dəqiqə, 3 dəqiqə adam olmalıdır bu. 3 dəqiqə, aha. Əslində, yeni başlayanlar, ümumiyyətlə bu hərəkət bir qədər onlar üçün yad olan insanlar ola bilər, vərdişlə əlaqəli bir şeydir, elə deyilmi, Teymur? Yəni, alınmasa da həvəsdən düşməsinlər, davamlı eləsinlər. İdmanla məşğul olanlara görə, yəni onu deyirəm, amma əlbəttə təzə kim başlayır olar, bir dəqiqədən də olar başlamaq, aha, sonra yavaş-yavaş artırmaq olar. Bəli. Belə. Aha, bəli, baxaq hərəkətlə. Teymur, bu hərəkət elədik, qısaca bu hərəkətin faydası haqqında da tamaşaçılara zəhmət olmasın məlumat verərdin. Necə, necə? Bu ip hərəkətinin faydası haqqında qısaca. Bu ayaqları bərkidir. Aha. Bu üçün bu, bizim bir dənə virenyalar var, çılmaq. Bu oppanırsa, bu mütləq boksda olmalıdır, qabağa dalı, qabağa dalı. Aha. Nə qədər iplə adam yaxşı hoppanar, çox hoppanar, onun ayaqları ilə bir armatizasiya kimi olur və ringdə sənə kömək olur. Bəli. Ona görə bu hərəkət boksçular istifadə edir. Bəli, bəli, aydındır və davam edək növbədə. Növbədə jım-jımlardan başlayaq. Aha. Böyük vatla. Görsənir buradan? Bəli, bəli, görsənir, görsənir. 10 dana 3 batxot, 10 dana adam vurmalıdır, bax, qulboki. Sıxma o ayaqdakı hamının tanıdığı jim hərəkətini edirik, dərhal. Onu adam 3 batxot eləməlidir və 1 dəqiqə 30 saniyə fəaliyyət, yəni dincəlməlidir. Bəli, fasilə bəsədə. Bəli, 3 batxot onu qutarandan sonra yaxın xıvatına götürürsünüz. Yaxın, əllərinizi bir-birinə yaxın qoyursunuz. Və yenə də onun da 3 patxot. Aha. İliş. Yaxın, nə qədər bacarsınız, yaxın olsun. Yaxın, üzr istəyirəm Teymur, yaxın olanda, əllər yaxın olanda burada hansı əzələr işləyir? Çox dilsizə gedir. Belə xvat olanda sinə gedir. Aha. Və üçüncü öcüm o belə vaxtla götürürük. Bu da biraz çətin. Bəli, bəli. Belə başlayan idmançılar üçün. Bu da çətin. Bu belə bir şey. Burada
Her şey işte yüreği bir tıpsa şiir, bir tersipse şiir. Aha, bəli, bu da aslında effektli bir hərəkətdir. Yoruldunsa sen bir neçə dəqiqəlik dincini al, bu esnada söhbət eləyək, ama varsa devam eləyə bilərik yani hərəkətdən. Sonra klasik çizgi göstermek istedim. Yani ev şəraitinde. Bəli. Kesin tersipse. Yani ben prosta çok tekrarlamak istemiyorum. Ben sizin verilişlerinize bakmışam ve ilk şeridinde çok şey adam bile bilmez de yani o hemencim, hemen dilsiz. Buna göre çok şey eləmək istemiyorum ama hassas şeyleri adam yani eləməlidir. Aha, bəli. Ha böyle. O da 10-10, 3 patpat eləməlidir. Aha, Ondan sonra siz yüz indidən başlayın, mən boks hərəkətləri göstərmək istəyirdim. İdmana təzə başlayanlar üçün, məsəl üçün evdə olanda. Bəli, çox maraqlı olardım. Yəni başlayaq da ya. Yəni iki cür stoikalar var. Duruş var, bəli. Biri frontal stoikadır, biri horizontal stoikadır. Birinci başlayırıq frontal stoikadan. Əllərinizi bax burada qoyursunuz çənənin üstünə. Başlayırsınız sol əlinə vurmaq. Vuranda da fradürsünüz əlini, belini və bu zərbə belə. O bir əli də burada qoruyur. Qalxmır, düşmür. Sonra qayıdırsınız. Sonra o bir əlinə, sağ əlinə vurduğunuz, qayıdırsınız. Vurduğunuz, qayıdırsınız. Asas ayaqlara da fikir verin. Yəni düz eləməli də insanın. Bəli, bu hərəkət yeni başlayanlar üçün neçə dəqiqə eləsələr kifayət edər? Bir dəqiqə də eləmək olar. Birinci ki, başlayır, yəni adam bezməsin, bezdirməsin bunu, bu hərəkət. Bir dəqiqə eləsin onu. Elə sonra uqlunlar, hop, ayaqlarınıza, əllərinizə. Zərbədən çıxma hərəkətləri. Bəli. Mürokları, onu da yani bir dəqiqə eləmək olar. Bu, hər şey texnikanı artırır. Məsəl üçün, profesional idmançı üçün nə qədər bunu çox istifadə eləsə, o qədər də bunun texnika artırır. Ustalıq artırır. Hop, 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 uqlon, uqlon. İki dənə uqlon, bir dənə dərbə. İki dənə uqlon, bir dənə dərbə. Aha, maraqlıdır. 1, 2, 3. 1, 2, 3. 2 dəfə zərbədən çıxdıq və bir dəfə özümüz zərbə indiririk. Bəli. Elə biz düz zərbələri indi vururduq. Elə həmən şeydə altdan zərbələri beləməyə vurmaq olar. Aha. Sol, qayıtdın. Sağ, qayıtdın. Elə durum sizə göstərim, biz bu tərəfdən olsun. Qayıtdın. Yenə də ayaq önəmlidir, elə deyilmi? Ayağı da... Bütün bədən, insana boksora bütün bədən kömək eləməlidir. Mümkün deyil ki, sən bir dənə əllə vurasan, ya bir dənə toka çiğinlə vurasan. Bütün ayaq, bütün bədən, bütün bel, bütün bədənlə sən vurmalısın. Ondan sonra toka sən zərbə düz olmayacaq. Belə... Temur, biz əslində bilirik ki, yəni sən kariyeran ərzində ağır çəkidə ölkəmizi təmsil etmişsən. Yəni kariyeran ağır çəkidə olub. Əsasən 91 kilo və ondan daha artıq və qısa müddətə səhv etmişsə 81 kilo da oldu. Ancaq ilk baxışdan sənə baxan düzdür, boyun daha hündürdür. Ancaq o ağır çəkili boksu demək sənə çətin olub həmişə. Çünki boyuva da uyğun olaraq əslində çəki problemi demək olar ki, səndə olmayıb. Əksər biz bilirik ki, boyu 1.80-dən 1.85-dən yuxarı olan idmançılarda artıq çəki daha çox yığılır. Ələxüsus da ağır çəkidə bu kateqoriyada vuruşan insanlardır. Bax, səndə bu genetika ilə bağlı olan bir məsələdir, yoxsa daim dietana nəzər eləmişsən bütün kariyeran boyu? Yox, məndə genetika, bilmirəm bu problemdir, yoxsa bu mənə barət mənim üçün plusu idi, amma VS heç vaxt yığa bilmirdim. Mən 91 kiloqramda vuruşanda, yəni ömür boyu 84-85 kilo olmuşam. Və mənim vesimdə siz dediyiniz kimi cəmaat vesi sallayıb 91-ə, yəni 5-95 olur 91-ə sallar, 98 olur 91-ə olur, biz
Belə bit yekə oldu. Bəli. Amma məndə həmişə 4 ya 5 kilo, 6 kilo çatmırdı. Və o biraz problem yaradırdı mənə ringdə. Adam biraz clinch tez-tez olanda adam tez yorulur. Mənim vesim məsəl üçün çatmır, azdır. Bu məni uje başlayır elə bir vesimlə biraz sıxmağa zadı. Amma yenə də biraz plusum o idi ki, boyum hündür idi və sürətim biraz onlardan sürətli idim. Və o mənə kömək olurdu ringdə. Bu zərbələrin fərqində də özünü göstərirdi. Məsəl üçün deyək ki, səndən daha cüssəli idmançının zərbəsi ilə sənin ona endirdiyin zərbə arasında fərq olurdu mu? Ağırlıq Bəli, dərəcəsi məsələn. əlbəttə, onu özüm de hiss edirdim ve rəqiblər de hiss edirdi. Yani adam vuranda hiss edirsin ki buna yani çok büyük ele o təsir eləmir. Bəzi adamlar təsir edirdi. Məsəl üçün mən kimi az vestə olan ama uje təmiz 91 ilə vuruşanlar onlar biraz yine deyirəm yük oldu. Onlar uje mənim zərbəm hiss olunur ki onlara biraz çatmır. Ama hal üçün bəst edirdi bu zərbə. Orada böyük ağır elə zərbə lazım değil ki. Orada Bəli. bəstilik biraz başı bir balaca qalxsın. O da hal gedir. Yani onun səsi ilə mən udurdum. Halları yığırdım, udurdum. Bəli, aydındır. Temur, hazırda biz verilişin əvvəlində də vurguladıq ki, müəllimlik peşəsi ilə, məşqçiliklə daha doğrusu məşğulsan. Bax, hazırda hər kəs evdədir, ev şəraitindədir, zallar bağlıdır. Öz tələbələrindən xüsusi bir gündəlik tapşırığın olur mu? Bu video görüntü vasitəsilə və yaxud da ki, fərqi yoxdur. Sözüm açığı onlara hiç de ben dememişim yani nesi iletmeler ama İstirahat bunlar olsun. yine de sağ olsunlar iller meşkiller ve dünen bir iki tane talebem videoları gönderip ben de onu koymuşam Instagram'a da adamı biraz hoş oldu ki uşaqlar Riyalı var, yani tələbələr məşq edirlər idmanla daha. meşgul var evde böyle. Bəli. Meşkten ne varmış, neymişi onlar yine yani hamısını bunu iller ve adama hoş olur. Bəli, çox gözəl. Temur, sırada bizi hər hansısa bir hərəkət gözləyirsə, elə ona da baxaq. Belə onlar belini biraz göstermek istedim yani meşk. Bəli. Çok güzel bir hareketlerdi. Bilmem görsənir oradan. Bəli, tam görsənir. Aha. Başlayırıq sağ əli sol ayağına kaldırmağa. Hop, kaldı. Hop, kaldı. Hop, kalktı. Hop, kalktı. Bir 10 dəfə, 12 dəfə onu iliyəndən sonra biraz dincəlirsiniz, potому что bir nagruşka da olur. Bir başlayırsınız iki əlinə bir yerdə onu eləmə. Kalktım düştü. Kalktım düştü. Kalktım düştü. Onu eləndən sonra eləpim o. Başka bir hareket göstermiyorlar. Böyle Bəli. bir hareket. O da beline böyle küçüğü. Sonra yine de hele burada başlayıp bu hareket elemeye. Böyle işaretinden başka ne göstermeye var size? Aha, bəli, əslində bir qədər əvvəl də bu məsələyə toxunduq və qida məsələsi ilə bağlı bir mövzunu yenə də davam etdirmək istəyirəm. Düzdür, sən özün vurguladın ki, məndə əksinə mən çəki artırmaqla məşğul olurdum. Bəs o çəki salma proseslərində və yaxud da ki, indi ev şəraitində bu qida məsələsinə necə yanaşırsan? Elə sözüm açığı necə yanaşırdım idmanda olanda elə indi de həmən yanaşıram. Belə sözüm açığı idmançı heç axşam yeməməli idi ama mən həmişə yemişəm ki biraz qalxsın vesin. İndi elə yenə de onu yeyirəm ama vesin yenə necə var idi elə de qalır. Əslində bir növ yəni belə baxanda bəzilərinin çoxunun arzusudur daha çox ki, yəni elə insanlar var ki, dərhal qida qəbul edən kimi onlarda kökəlmə prosesi gedir və amma elə insanlar da var ki, məsələn, düzdür, sənin kimi genetika bir qədər az rast gəlinir. Nə qədər isələr də kökəlmirlər. Bir yandan yaxşıdır əslində bu. İndiki vaxtda, indiki zamanda məncə əlverişli bir şəraitdir. Deyirlər sonra yaşlıca qalxacaqsan vesin ama belə getsə inanmıram.
Bəli. Temur, bəs əslində belə baxanda sən karyeranı hələ indiki vaxta da davam elətdirə bilərdin. Bax, ən ciddi səbəb nə oldu ki, bu yaşda yəni üz-üzə qaldın, yəni o karyeranı bitirmək məsələsi ilə? Səbəb oydu ki, qollarda travma olub, zədələr olub. İki dənə əməliyyat keçirmişəm sol əlində. Və ondan sonra çox böyük rehabilitasiya keçmişəm. Və yenə də məşq eləyəndə, məsəl üçün indi tələbələrə lapı saxlayəndə yenə də ağrı verir də. Yəni nəsə ya düz eləməmişik, ya bilmirəm nəyə görə. İndi get-gedə elə idmanda ola-ola bu əməliyyat eləyəndən sonra bu qolumda da əmin bir şey olur. Bu hamısında əməliyyatdan sonra sən vaxtın gedir də 7 ay, 6 ay, 8 ay rehabilitasiya olmalıdır. Sən nə qaldıra bilmirsən heç nə. Amma mənim indi yaşım elədir ki, mən buca 30 yaşına yanaşıram da, bir ildən, iki ildən sonra mənim 30 yaşım olacaq. Və bu travmalara görə mən buca heç nə elə bilməm, mən istəmirəm öz adımı belə bir çıxmasını şey eləyim. Bəli, əslində idmanda zədə, ələ xüsus da döyüş növü idmanda zədələr qaçılmazdır. Ancaq ad məsələsinə qalanda Teymur Əliyev Azərbaycan boksunda yəni özünə məxsus ad qoyub əslində. Həm olimpiadada çıxışları ilə, həm dünya Avropa çempionatlarında, həm də ki, Avropa oyunlarının da, ölkəmizdə keçirilən Avropa oyunlarının da qalibi olmuşsa. Yəni bu özü uğurdur. Yəni nə qədər də sıralasaq bu uğuru artırmaq olar. Hətta xatırlaya bilərik, bir qədər də dərinə gəlib xatırlaya bilərik. Olimpiadaların birində, elə səhv etməmsə London olimpiadasındaydı. O italyan boksçu ilə o mübahisəli qərar, hakimin verdiyi mübahisəli qərar, onun qalib elan edilməsi. Bax, bütün bu məsələlər təbii ki, sənin karyeranın qızıl vaxtlarına təsadüf edirdi. Bəli, çox gözəl vaxtlar idi. Və çox ümidli idim, istəyirdim tarix qoyum da, Azərbaycanda o vaxtda yox idi Olimpiya ikincisi, ən azından finalçı olmayıb bizdə. İndi Lorenzo Sotomayor var Rio'da, amma bundan qabaq olmayıb və mən elə məqsədlə gedirdim ki, ora tarix qoyum. Nə indi belə alınıb, belə oldu, yenə də şükür Allaha, min şükür. Bəli. Məşqçilik karyeranda uğurlar arzulayırıq və o yaxşı vaxtlar olub dediyin zamanları da bax, həmin o arxada televizor vasitəsilə o görüntülərdən baxıb yenidən o nostalji hisslərlə yaşamaq olar. Təşəkkür edirik Teymur sənə, karyeranda uğurlar arzulayırıq və görüşmək ümidilə. Çox sağ olun, Allah razı olsun. İnşallah görüşərik. Belə. Hörmətli tamaşaçılar, daha bir verişimizin yavaş-yavaş sonuna çatırıq və yekunda da yenə də evdə qalıb idmansız qalmamağı tövsiyə edirik. Müzik